Bismillah, elhamdülillah, salatu vesselamu ala rasulillahi ve ala alihi ve sahbihi ve men valeh emma ba'd. Ve ennel mesacide lillahi fe la ted'u ma'allahi ahada. Allah Azze ve Celle buyurur ki, hakikaten mehçidler yalnız Allah'a mahsustur. Orada Allah'la yanaşı başkasını çağırmayın. Mehçidler Allah'a mahsustur. Ona göre mehçide gelen kes, mehçidde edebine dikkat etmelidir. Mehçide gelen kes, yani bilmelidir ki, məhcidlər Allah'ın təzim etdiyi dinin şuarlarındandır. Ona göre Allah Azze ve Celle bir ayda buyurur ki, وَمَنْ يُعَظِّمْ شَعَائِرَ اللّٰهِ فَاِنَّهَا مِنْ تَقْوَ الْقُلُوبِ. Kim Allah'ın şuarlarını, dini ayinlerini, Allah'ın bereket koyduğu yerleri yani təzim edersə, bu qalbların təqvasındandır. Yox, eğer kim təzim etməzsə, yani bu qalbin təqvası yoxdur. Təqvası olmayan qalbin azüqəsi de yoxdur. Azuqası olmayan qalb, azuqası olmayan insan Allah korusun qiyamət günü zərər çəkənlərdən olar. Ona görə məhcidə gələn kəs birinci Allaha hörmət qoymalıdır. Yəni Allaha hörmət qoyaraq məhciddə yəni artıq hərəkətlər etməməlidir. Yəni məhcidə gələn kəs Allahın evinə gəlmiş sayılır. Və həmçinin məhcidə gələn kəs yəni xatırlamalıdır ki, məhciddə Allahın mələkləri olur. Mələklər var. Ona görə necə ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, sizə ələ unəbbiukum bimə yamhullahu bihil xataya və yərfa biha dərəcat. İki sizə xataları silən və dərəcələri qaldıran əməllər haqqında xəbər verinmi? Deyir ki, kəsratul xuta ilə məsacid, məscidlərə addım ataraq getməkdir və bir namazdan başqa namaz arasında oturmaqdır. Və biz bilirik ki, bir namazla başqa namaz arasında oturanda mələklər dua eləyirlər. Deməli, məhciddə mələklər də olur. Çünki Allaha zikir eləyən yerləri axtaran mələklər olur və ən böyük çox Allaha zikir olunan yer də məhciddərdir. Məhciddər mələklərin ən çox olduğu yerlərdir. Ona görə mələklər olan yerdə çalış ki, ədəbsiz olma. Və hətta sən başqa yerdə olsan belə, yenə sənə ədəb vacibdir və xüsusən sən Allahın evindəsənsə, yəni gör nə qədər sən ədəbli olmalısan. Və bax, məhciddər o qədər hörmətli yerlərdir ki, Allah Teala ən hürmətli qullarına deyib ki, məhcidləri təmizləyin. Və Allah Azze ve Celle buyurur ki, Bəqərə surəsində وَعَهِدْنَا إِلَى إِبْرَاهِيمَ وَإِسْمَائِيلَ أَنْ طَهِّرَا بَيْتِيَ لِلطَّائِفِينَ وَالْعَاكِفِينَ وَالرُّكَّعِ السُّجُودِ. Biz İbrahim'e ve İsmail'e əhd aldıq ki, məhcidlə aramı təmizləsinlər neyənlər üçün? Ruku edənlər və ehtikaf edənlər üçün təmizləsinlər. Yəni fikir ver, Allahın ən fəzilətli peyğəmbərlərindən olan İbrahim peyğəmbər və oğlu İsmail peyğəmbər məhcidi təmizləmək üçün Allah əhd almışdı ki, məhcidləri təmizləyin. Yəni bu da məhcidlərin hörmətinə görədir. Və həmçinin İmran əleyhissəlamın yoldaşı, zövcəsi deyir ki, Rabbi inni nəzartu ləkə mə fi batni muharrara. Ey Rabbim, mən öz bətnimdə olanı sənə nəzir dedim ki, sənin evinə xidmət eləsin. Subhanallah. Görün, nə qədər məhcidlər Allah qatında təzim olunmuş idi ki, peyğəmbərlərin övladları, yəni Məryəm əleyhissalamın atası peyğəmbər olub, İmran əleyhissalam. Və o da qızını hara eləmişdi? Zövcəsi qızını məhcidə xidmət eləmək üçün nəzir eləmişdi. Və həmçinin Allah Rasulü sallallahu aleyhi ve sellem heç vaxt, heç bir kəs haqqında deməyib ki, filan kəsin ölümünü mənə niyə xəbər etmədiniz? Lakin bir qadın dünyasını dəyişmişdi və qadın məhcid xidmətçisi idi. Dedi, məni onun qəbrinə aparın. Və qəbri yanında tək ona cənazə namazı qıldı. Və bu da məhcidə xidmət eləyən, məhcidi təmiz saxlayan və məhcidin hörmətini saxlayan insanların fəzilətidir. Ona görə, əgər kim yəni məhciddə ədəbli olmursa, yəni özünü bu qədər xeyirdən məhrum eləməsin və Allahın şuarlarını yəni aşağı görməsin. Çünki Allahın şuarlarını təzim etmək qəbirlərin təqvasındandır. Allah Teala istəyirəm ki, bizi məhcidləri hörmətli, məhcidləri hörmət eləyən, məhcidlərin təzimini saxlayan qullardan eləsin. Subhanəkə Allahümə həmdik. Eşhədu an la ilahə ilə ənt. Estağfirukə və tövbə eləyək.